Azərbaycanda bərpa olunan enerji mənbələrindən istifadə genişləndirilir. Bu sahədə hüquqi bazanın və tənzimlənmə mexanizmlərinin təkmilləşdirilməsinə, beynəlxalq təcrübənin öyrənilməsinə ehtiyac var. Bu barədə müzakirələr Energetika Nazirliyinin təşkilatçılığı, Avropa Yenidən Qurma və İnkişaf Bankının, xarici ekspertlərin iştirakı ilə keçirilən Azərbaycan Respublikasında bərpa olunan enerji mənbələrinin inkişafı, qanunvericilik və tənzimləyici mühit adlı tədbirdə aparılıb. Azərbaycanda bu sahənin inkişafı üçün əlverişli iqlim şəraiti var. Təbii ki, bu istiqamətdə hüquqi çərçivənin yaradılması mühüm vəzifə kimi qarşıya çıxır. Bu vəzifənin yerinə yetirilməsi üçün, investorlar üçün əlverişli hüquqi çərçivənin, mühitin yaradılması üçün, onlar üçün bu sahənin cəlb ediciliyinin təmin edilməsi məqsədi ilə Avropa İttifaqının büdcəyə dəstək layihəsi çərçivəsində Energetika Nazirliyi tərəfindən hüquqi bazanın yaradılmasından bağlı tender keçirilib və Norveçin DNGVL şirkəti bu tenderin qalibi olmuşdur. Bugün biz bu layihənin başlanğıcına start veririk. Layihə çərçivəsində bərpa olunan enerji ilə bağlı qanun layihəsinin və bir sıra digər qanunvericilik aktlarının hazırlanması nəzərdə tutulur. Qeyd olunub ki, bərpa olunan enerji layihələrinin dəstəklənməsi üçün şəbəkənin gücləndirilməsi vacibdir. Belə ki, külək, günəş və digər mənbələrdən alınmış enerjinin problemsiz şəkildə şəbəkəyə ötürülməsi üçün məsləhətçi şirkətlə birlikdə Azərbaycanın enerji şəbəkəsi təhlil ediləcək. Bildiyiniz kimi, bərpa olunan enerji mənbələri bu bir təbiət mənbəyidir və bunu günəş və külək tutaq ki, fasiləsiz təmin eləmək qeyri-mümkündür. Bundan bağlı bizim şəbəkənin və generasiya güclərimizin dəyişikliklər olunması məcburiyyətində qalırıq və bu, deməli, yeni modern bir şəbəkələrin yaradılmasıdır. Belə bir məsələlərə baxılması nəzərdən keçirilir və bu deməkdir ki, qısa bir müddətdə bərpa olunan enerji olmayanda bizim generasiya güclərimiz o enerjini əvəz etməli məcburiyyətində qalır. Bundan bağlı bizim deməli şəbəkədə texniki tərəfdən dəyişikliklər aparılacaq, nəzərdən keçirilmədi və generasiya istilik stansiyaları, mövcud istilik stansiyalarda həm tədbirlər görülməlidir. Tədbirdə müvafiq qurumların iştirakı ilə Azərbaycanda bərpa olunan enerji mənbələrinin inkişafı və bu istiqamətdə görüləcək işlər müzakirə olunub.